Aha. İlk önce birinci hissede, dersimizin birinci hissesinde Microsoft Excel hakkında məlumat vereceğim. Microsoft Excel programının interfeysi hakkında size derinden etraflı məlumatlar vereceğim. Microsoft Excel programında kısa yollar hakkında da, en çok istifadə olunan kısa yollar hakkında da məlumat vereceğim. İkinci hissede ise data nedir, database nedir, database design nedir? Həmçinin MS SQL Server yüklənmə qaydasını izah edəcəm sizə və RDBMS, yəni Relational Database Management System haqqında da məlumat vermiş olacağım. Gəlin, Justra, bəli. siz bir dənə istəyirsiniz rekordu qoşarsınız. Aha. Bu dərs həm də rekord olsun. İzləyə bilməyənlər üçün YouTube kanalımıza da yükləyərik. Bizim Instagram səhifəmizdən də bizi izləyə bilərsiniz. Instagram səhifəmiz proqramçı olur. Proqramçı altdan xətt ol yazıb Instagram səhifəmizi izləyə bilərsiniz. İstəsəniz nömrə məni də bura Aha. qeyd eləyər. Aha yazıram ben. Programçı ol, Instagram Bəli, sayfamızdır. əlaqə nömrəmizi istəyirsiniz, qeyd eləyərsiniz. Siz əgər deyək ki, bu dərslərin davamına qoşulmaq istəsəniz, SQL Server Excel, yəni data üzrə dərslərə qoşulmaq istəsəniz, 050 766 2000 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Aha. Buyurun, bir dənə videonu qoşar, zəhmət olmasa rekord olsun ki, Aha YouTube rekordu kanalımızdan qoşdum. daxil olub baxa bilsin hər kəs. Buyurun. Aha, mənim qoşmuşam rekordu. Aha, indi gəlin əvvəlcə biz başlayaq. Mən təqdimat da hazırlamışam. Bu təqdimatı da qrupa göndərəcəm. Bizim ilk dərsimizlə bağlı təqdimatımızdır. Gəlin əvvəlcə başlayaq. Bu şəkildə. Aha, Microsoft SQL ve Microsoft Excel haqqında olan təlimimizdə. Əvvəlcə mən birinci hissədə dediyim kimi Microsoft Excel-dən məlumat verəcəm sizə. Microsoft Excel nə proqramıdır? Yəni nə üçün istifadə olunur? Burada qoşulan yoldaşların bəlkə də xəbər məlumatı var. Yəni bir çoxlarınızın məlumatı var. Excel vasitəsilə biz nə edə bilərik? Əlaqəli qrafiklər çəkə bilərik. Sürətli şəkildə raportlar, hesabatlar hazırlaya bilərik. Həmçinin istədiyimiz məlumatlara çata bilər, onları sıralaya bilər, müxtəlif cür hesablamalar da, mürəkkəb hesablamalar da apara bilərik Excel proqramı vasitəsilə. Bir də onu qeyd edim ki, Excel-in açılma üsulları mən sizə izah edəcəm. Excel proqramının əgər sizdə desktopda masa üzərində yoxdursa proqram axtarışa verə bilərik. Windows düyməsini aktivləşdiririk və Excel proqramını axtarışa verdikdə burada Excel proqramı ilə qarşılaşa bilərik. Mən də istifadə etdiyim versiya 2013-dür. Hətta sizə də tövsiyə edərəm ki, 2013-dən yuxarı versiyalardan istifadə edəsiniz. 2016 ola bilər, 2019 ola bilər. Həmçinin bu birinci üsulumuz idi. Digər bir üsulumuz isə masa üzərində sağ düyməni bastıqda burada New butonuna basıb Microsoft Excel Worksheet bu butona basırıq və yeni bir worksheet yaranır. Excel faylımız yaranır və biz masa üzərində də həmin seçilmiş bu adı dəyişə bilərik. Məsələn, First Lesson yazıb yeni ders. Birinci dərsimizi belə bu şəkildə qeyd edə bilərik. Başqa bir üsul da bu ola bilər ki, əgər tapşırıq panelinizdə, yəni kompüterdə tapşırıq panelində Excel bərk edilmişdirsə, oradan da açmaq mümkündür. Mən birinci üsuldan istifadə edəcəm. Çünki mən interfeyslə tanış etmək istəyirəm Excel proqramında. Aha, Excel proqramını açdıqda belə bir pəncərə açılır və bu pəncərəni biz bu şəkildə görürük. Məsələn, recent hissəsində bizdə ən son açılan fayllarımızın siyahısı bu hissədə düşür. Burada Open as a Workbook. Bu arada bunu da qeyd edim ki, Excel proqramını biz fayllarını Workbook adlandırırıq, işçi kitabı adlandırırıq. Və burada da qeyd olunduğu kimi Open as a Workbook, yəni digər bəzi workbookları, işçi kitablarını Excel-dən açıb siyahısına baxa bilərsiniz. Və burada blank workbook-a daxil oluruq ki, biz yeni bir boş bir işçi kitabı aktivləşdirmiş oluruq.
Gəlin indi Excel-in interfeysi ilə sizi tanış edim. Proqramı açdıqdan sonra mən yuxarı hissədən sol küncdən başlayacağam. Yuxarı sol küncdə gördüyünüz buna biz deyirik Quick Access Toolbar, sürətli müraciət paneli adlanır bunun adı. Və burada biz daha tez istifadə edəcəyimiz buttonlar vasitəsilə işimizi daha tez yerinə yetirə bilərik və ona görə biz buna sürətli müraciət paneli deyirik. Məsələn, ən birinci buttonumuz sadəcə Excel-in ikonudur. Biz buna iki dəfə klik etdikdə proqramı bağlaya da bilərik. İndi mən bunu aktivləşdirəcəm. Aha. Və ikinci düyməyə baxdıqda isə save buttonudur ki, yəni bu save buttonu vasitəsilə də biz proqramda, Excel proqramımızda yazdığımız faylı daha tez yaddaşa verə bilərik. Burada isə undo, redo düymələri vardır ki, irəli geri düymələrdir. Biz yazdığımız bir əməliyyatı, icra etdiyimiz əməliyyatı irəli və geri qaytara bilirik, istifadə edə bilirik. Həmçinin də başqa bir düymələr də əlavə edə bilərik bura. Məsələn, burada sonuncu düymə görürsünüz. Sonuncu düymədə biz daha çox sürətli müraciət buttonları əlavə edə bilərik. Məsələn, new. Bir də mümkün qədər ekranı yazmayaq. Üzr istəyirəm. Hə, ekranı mümkün qədər yazmayaq. Aha. Sürətli müraciət panelimiz oldu burada. Daha sonra ortada bizim elə bil ki, yaratdığımız faylın, Excel faylının adı görsənir və onun formatı görünür burada. Biz bunu adlandırırıq ki, yaratdığımız sənədə ad verən zaman adı bu sahədə görünəcək faylımızın. Həmçinin də formatı nöqtə HLSX formatındadır ki, bu bizim Excel-in default formatıdır. Yəni, yaratdığımız fayl sırf bu formatda olur. Daha sonra sağ buttonda burada sual işarəsini görürük. Buna search panel də deyirik. Yəni, bizə aydın olmayan formul ola bilər, funksiya ola bilər. Bu formul vasitəsilə axtarış edə bilərik. Buna help buttonu da deyirlər. Yəni, biz search edən zaman müəyyən bir funksiyanı, formulun mənasına baxa bilərik buradan. Hətta bunu bir Google kimi də, browser kimi də adlandıra bilərik. Çünki help buttonu vasitəsilə bizə məlum olmayan bir funksiya ola bilər, əmr ola bilər. Yəni, axtarış verdikdə ona aid olan müəyyən məlumatlar bizim qarşımıza çıxa bilər. Digər gəlin buttonlara baxaq. Yuxarı sağ küncdə bu ribbonun, yəni ribbon lent interfeysinin görünüş üçün istifadə olunan seçimləridir. Ribbon nədir? Gəlin, əvvəlcə onu da qeyd edim. Ribbon biz Excel açan kimi, proqramı açan kimi Home tabı aktiv olur. O Home tabı aktiv olan zaman bu hissədə bu uzantını görürük, bunu Ribbon adlandırırıq. Bu Ribbonun da müəyyən bir seçimləri vardır ki, burada Ribbon Display Option-dan biz əmrləri göstərə bilərik və yaxud da lent tablarını açıb bağlaya bilərik. Məsələn, bizdə hal-hazırda Show Tabs and Commands aktivdir. Yəni, biz hal-hazırda tabları və komandaları görə bilirik. Bizdə aktiv olan seçim budur. İkinci seçimi aktivləşdirsək, ancaq bizdə tablar görünəcək Excel proqramında. Üçüncü bir seçimə nəzər yetirsək, burada Auto Hide Ribbon var. Burada isə ümumi Ribbon interfeysini gizlətmək üçün istifadə olunur. Yəni, ümumi, görürsünüz, Quick Access Toolbar, ümumi bizim Excel-in adı filan ümumi görünmədi. Yəni, hər biri gizlədildi. Geri qaytarmaq üçün yenidən bu Option Display-dən üçüncü seçimi aktivləşdiririk və bizim Ribbon interfeysimiz aktivləşmiş olur. Sonuncu düymələr isə hər kəs proqramdan istifadə edirsə, yəni proqramı hərəkət düymələrdir ki, biz close edə bilirik, bağlaya bilirik, minimize edib taskbara elə bir ki, yığa bilərik həmin proqramı. Həmçinin ortadakı düymə vasitəsilə də proqramı kiçildib, pəncərə boyda aktivləşdirə, maksimize edə bilərik. Close düyməsi də bildiyimiz kimi proqramı bağlamaq üçün istifadə olunan buttondur.
Gəlin indi Ribbon'dan da sizə danışdım. Ribbon'da ümumi lent interfeysi, lent interfeysində nələr yerləşir? Məsələn, Excel proqramı digər proqramlardan, ofis proqramlarından fərqləndirən xüsusiyyətləri onda ona xas olan tablardır. Baxsaq burada Home tabı, Insert tabı digər proqramlarda da var. Məsələn, Word, PowerPoint'da bu proqramlarla rastlaşa bilərik bu tablarla. Page layout var, formulas yoxdur. Formulas sadəcə Excel-ə xas bir tabdır. Həmçinin data tabı. Və sonuncu mən developer-ı aktivləşdirmişəm ki, burada bu da əlavə bir əsas tablarımızdan biridir. Review view, yəni page layout, home insert, bunlar da digər proqramlarda rastlaşa bilərsiniz. Həmçinin hər bir tabın lent qrupları vardır. Belə bir xətlə bölünmüşdür ki, biz bunu məsələn clipboard lent qrupu adlandırırıq, font lent qrupu adlandırırıq. Yəni bu şəkildə göz yaddaşı ilə biz bu həmin qrupları bir-birindən fərqləndirə bilərik. Digər bir button var burada. Bu button vasitəsilə yenə biz ümumi ribbonu gizlədə bilərik. Geridə qaytarsaq, yenə bu optiondan show tabs and commands-dan istifadə edirik. Gəldik indi bu hissədə. Biz bu hissəni də əsas götürürük Excel-də. Məsələn, birinci sahədə bizdə name box verilibdir. Name box ad qutusudur. Yəni, mən Excel-də hər hansı bir xanaya keçid etdikdə, name box-da həmin xananın adı, ünvanı görünür. F3 xanasındayım hal-hazırda. Yəni, bu şəkildə bizə məlumat verir. Həmçinin mən əvvəlcədən də qeyd edim ki, Excel-i biz elektron cədvəl adlandırırıq. Çünki Excel-də həm sütunlar, həm də sətirlərdən ibarətdir və sətirlər və sütunun kəsişməsini biz xana adlandırırıq. Xana deməyim də məqsəd o idi ki, yəni mən hər hansı bir xanaya keçid edəndə həmin sütunun sütun başlığının adını görürük. Məsələn, D sütununda və 5-ci sətirdə yerləşdiyi üçün burada name box-da D5 ünvanı göstərilmişdir. Bunu belə əlaqələndirə bilərik. Daha sonra burada bir qutu vardır ki, bu box-ı biz adlandırırıq funksiyanın əlavə edilməsi qutusu. Yəni biz buradan digər bir funksiyalar insert function adlandırırıq. Əlavə funksiyalar, formulları buradan seçib əlavə edə bilərik. Burada isə formula bar adlandırırıq burada. Yəni biz xanada hər hansı bir formul yazırıq. Məsələn, today funksiyasını yazıram burada. Aktivləşdirirəm. Enter vurduqda həmin today funksiyası yerinə yetirilmiş olur. Yəni biz formula barda xanaya hansı məlumatı yazmışıqsa, hansı formuldan istifadə etmişiksə, burada əks olunur. Bu sahədə formula bar bizim köməyimizə çatır ki, yəni hansı funksiyadan istifadə edilib bu xanada. Daha sonra gəldik ümumi bu sahəyə, yəni cədvəlimizlə, elektron cədvəlimizə. Burada birinci hissədə gördüyünüz button bütün Excel sənədini seçmək üçün istifadə olunur. Yəni, hal-hazırda bizdə aktiv olan sahə Sheet 2-dir. Sheet 2-ni necə adlandırıram? Biz bayaq dedik ki, Excel-də yaratdığımız fayl workbook-dur, işçi kitabıdır. Kitabın da səhifələri olduğu kimi Excel İşçi kitabının da bu şəkildə sheet 1, sheet 2, hətta əlavə də etsək, bir neçə səhifələri yaranır. Yəni, səhifələr bu şəkildə yaranır. Yəni, kitabın da səhifələri olduğu kimi Excel-də də bir neçə səhifə yaratmaq mümkündür. Məsələn, burada başqa bir cədvəl yarada bilərsiniz. Sheet 2-də, sheet 3-də digər bir əlaqəli cədvəl, sheet 4-də isə başqa bir cədvəl əlavə etmək olar. Burada, məsələn, sütunların və sətirlərin adlandırılmasını mən sizə izah eləyəcəm. Sütunlarımız yəni, hərflərlə işarə olunur, ingilis əlifbası ilə işarə olunur, A, B, C, D. Yəni, bu şəkildə sütunları hərflərlə ayırt edə bilirik. Həmçinin, mən sizə bir qısa yol deyəcəm. Bu qısa yolumuz budur ki, hal-hazırda mən A1 xanasındayam və kontrol düyməsini basıb hərəkət düymələrindən sağ düyməni aktivləşdirsək,
bizə sonuncu sütuna gəldiyimizi göstərər. Yəni, XL-də sonuncu sütuna keçid etdiyimizi bizə bildirər. Həmçinin XL-də belə bir şey var ki, ümumi əlifba sırasıyla A-dan Z-də qədər nömrələndikdə, sütunlar adlandırıldıqdan sonra yenidən onun, İndi sizə göstərəcəm bunun. Yenidən sütun başlıqları başqa cür adlandırır. Məsələn, mən gəlirəm bu sahədə, keçid edirəm Z-dən sonraya. Baxın, A-A şəklində, A-B, A-C şəklində bu şəkildə sütun başlıqlarımız adlandırılıb. Daha sonra sətirlərin siyasına bax, sətirlərin ümumi neçə dənə olduğuna baxsaq, nəzər yetirsək, sətirlər nömrələrlə işarə olunur. Və mən kontrol düyməsini aktivləşdirəcəm. Hərəkət düyməsindən aşağı hərəkət düyməsini istifadə etdim. Və bizə bildirdi ki, XL-də bir işçi vərəqində 1.048.576 sətirdən ibarət olduğunu bizə bildirdi. XL-də yəni istədiyiniz qədər 700, 500, hətta 900 bir cədvəl hazırlaya bilərsiniz. 900 sətirlik. İstənilən sayda hazırlaya bilərsiniz. Hətta yerləşmədikdə digər elə bir ki, işçi vərəqlərinə də keçid edə bilərsiniz. İndi mən əvvələ qayıdacam. A1 xanasına gəlmiş olduq. Digər bir, buradakı batını da sizə izah edim. Formula barı buradan bu şəkildə genişləndirmək olur. Daha sonra gəlin aşağıdakı düymələrdən də danışaq. Sağ aşağı küncdə bizim XL-in görünüş rejimləri vardır. Modlar deyirik buna, görünüş modları. Məsələn, birinci görünüş formasında nələr yerləşir? Birinci də normal formatdadır. XL normal formatda, yəni sütunlar, sətirlər, hər bir ribbon interfeysin görə bilirik. İkinci seçimi seçsəm, page layout, bu əsasən bizdə çapdan öncə görünüşə bənzəyir. Çünki yuxarı hissədə xətt keçdən istifadə olunub, xətt keç aktivləşdirilib. Daha sonra burada A4-də necə elə bir ki, çapa veriləcək o şəkildə burada müəyyən headerlar, başlıqlar yaza bilərik. Yəni burada da yazıb müəyyən dizayn məqsədi üçün istifadə edə bilərik həmin sənədimizin çapa verilmiş versiyasını. Üçüncü bir button var burada. Üçüncü button Page Break Preview-dur. İndi mən bunu aktivləşdirəcəm. Burada isə necə olur? Daha çox bu seçimdən də biz çapda istifadə olunuruq. Çapda müəyyən cədvəlin müəyyən hissəsini çapa vermək istəyiriksə Page Break Preview-dan istifadə edə bilirik. Yəni çapdan öncə baxış kimi də buna bu görünüşə nəzər yetirə bilərik. Daha sonra bu da hərəkət zolağımızdır ki, biz cədvəlimizi sağa və cədvəlimizə ümumi baxışı bu hərəkət zolağından da baxıb hərəkət etdirə bilərik. Yuxarıda da həmin hərəkət zolağı verilmişdir və mən bunu normal formata çevirirəm. Sağ tərəfdə bir miqyas rejimin görürük. Buna zoom in, zoom out deyirik. Yəni, bizdə ölçü hal-hazırda 10% ən kiçiyidir XL-də və yuxarı versiyası isə, miqyası isə 400%-dir. Normalı 200 yox, daha doğrusu 100 götürülür, üzr istəyirəm, 100% götürülür. Həmçinin, bunu da qeyd edeyim ki, zoom in out-dan istifadə edən zaman çapa heç bir təsiri yoxdur. Sadəcə o görünüş üçün biz müəyyən cədvəlimizi yaxınlaşdırıb uzaqlaşdıra bilərik. Bu oldu bizdə XL-in interfeysi, görünüş interfeysi. Həmçində tablar haqqında bir daha məlumat verim ki, tablarla fayl menüsünü qarışdırmayaq. Çünki Home, Insert, Page Layout, Formulas, Data Review, View Developer bunlar əsas tablar gedirilir. Əlavə tab da əlavə etmək olar. Onu artıq parametrlərdən, yəni fayl menüsündən həyata keçirmək olar. Fayl isə fayla daxil olanda pəncərə boyu açılır. Bu artıq bir menüdür. Yəni bu menü vasitəsilə biz sənədimiz üzərində müəyyən dəyişiklikləri apara bilərik, yaddaşa verə bilərik və yaxud da çapa vermə əməliyyatları burada da yerləşir. XL-in əsas parametrləri də options-da yerləşir. Yəni fayl menyusu ilə bunları dəyişik salmayaq. Keçirik digər slaydımıza.
Mən qısa yollar haqqında da sizə məlumat vermək istəyirəm. Çünki İXL-də ən çox istifadə olunan qısa yollar, hətta deyərdim ki, əlavə qısa yollar da qeyd etmişəm burada. İndi qoşulan yoldaşlardan müəyyən qədər məlumatı olanlar var ki, məsələn, kopyalama qısa yolu Ctrl plus C-dir, kəsmək Ctrl plus X-dir. Müəyyən qısa yollar vardır ki, mən bu faylı sizə göndərdikdə özünüz tətbiq etsəniz daha yaxşı olar və hətta mən bir neçəsini sizə izah edəcəm burada. Gəlin, X-ə keçid edək. Məsələn, hal-hazırda mən bu xanadayam və bu xanaya qədər seçmək istəyirəm. Məlumat yazılıb, elə təsəvvür eləyək. Hal-hazırda A1 xanasındayam və klaviaturanı aktivləşdirim. Siz də aydın görün. Aha. Klaviaturadan A1 xanasındayıq. Klaviaturadan kontrol düyməsini, daha doğrusu shift düyməsini basırıq. Shift düyməsini basdıqdan sonra və mən bu Y xanasına bir dəfə mausun sol düyməsini, sağ sol düyməsini klik etsəm, bu sahə seçilmiş olur. Yəni bu qısa yollardan istifadə həm professional qaydada siz proqramdan istifadə edə bilərsiniz, həm də işi tez yerinə yetirmiş olursunuz. Digər bir qısa yol da belədir ki, əgər siz məlumat yazmısınızsa, hal-hazırda məndə shift aktivdir, shifti deaktiv edəcəm. Məlumat yazdıqda, aha, Xumar xanım əlini qaldırdı. Sualınız var? Xumar xanım, sualınız var? Səsi açıb verə bilərsin. Ola bilər, əli dəyib. Xananın seçilməsini təkrar edim. Aha. Deməli, klaviaturadan hal-hazırda biz A1 xanasındayıq. Shift düyməsini basılı saxlayırıq və hər hansı bir, məsələn, F kimi, F sütununa kimi mən seçim etmək istəyirəm. Mausun sol düyməsinə bir dəfə klik edirik, yəni shift aktiv olmalıdır. Burada elektrondur deyə shift yanlı olduğunu bizə göstərir, amma siz shifti basılı saxlayacaqsınız və mausun sol düyməsinə bir dəfə klik etdikdə həmin sahə, həmin sütun başlıqları seçilmiş olur. Fərqi yoxdur, mən indi shifti bağlayıram, yenə A1 xanasındayam. Shifti basılı saxlayıb, məsələn, Y6-ya kimi seçməliyəm ümumi sahəni. Y6-ya qədər bir dənə kliki basıram, ümumi cədvəlimdə, məsələn, bu sahə yazılmışdır. Bu cədvəl seçilmiş olur. Mən göndərdiyim fayla diqqətlə baxıb, siz də çalışıb icra edərsiniz. Buyurun, siz sağ olun. Aha, indi gəlin. Qısa yollardan daha sonra başqa maraqlı olanları var. Məsələn, əlavə etmək və silmək. Gəlin, bunları da mən sizə izah edim. Hazır cədvəlim olmalıdır burada. Məsələn, B cədvəlini, B sütununu daha doğrusu seçirəm və B sütunundan əvvələ bir sütun əlavə etmək istəyirəm. Bunda qısa yolu belədir ki, B sütunu seçirik. Ctrl Shift plusdur və B sütunundan sola bir sütun əlavə etmiş oldu. Əgər sətirdə də bu şəkildədir, yəni sətir, sütun və sətirin əlavə olunması qısa yolu eynidir ki, məsələn, üçüncü sətri seçirəm, Ctrl, Shift, plus və üçüncü sütunun yuxarısına belə bir sətir əlavə etmiş olduq. Aha, sütunlar, yaxşı bir sual gəldi burada. Sütunlar arasında məsafəni genişləndirmək. Bu da maraqlı bir sualdır. İndi mən bunu geri qaytaracağım. Məlim, olar mı? Deyim. Buyurun. Mən verdim o sualı. Yəni, işçi cədvəl qurmaq lazım gəldi. İşte adlar, misal üçün, uzundur da. Bəli. O sütunlar arasındakı məsafəni uzatmaq olur elə. Olur, olur. Məsələn, siz deyirsiniz ki, daxil etmişəm cədvələ məlumatları və tam xanaya yerləşməyib məlumatlar. Onun bir üsulunu deyəcəm. Məsələn, mən A-dan yuxarıdan seçirəm. A-dan D-yə qədər sütunları seçdim və A-B sütunu arasında iki dəfə klik etdikdə
digər sütunlara da tətbiq olunur. Yəni avtomatik elə bil ki, sütunun genişliyi artmış olur. Məlumat tam yerləşir. Yəni əvvəlcədən siz sütunların başlığını seçirsiniz. Seçdikdən sonra fərqi yoxdur B və C sütunu arasında da iki dəfə klik etdikdə avtomatik yəni genişlənəcək sütunun genişliyi. Yəqin ki bunu deyirdiniz siz. Bəli, bəli. Aha, yəni seçimlərdə bu sətirlərə də xasdır. Yəni sətirləri də o şəkildə seçib, əgər sətirlərdə də müəyyən uyğunluq yoxdur, ad tam görünmürsə xananın içərisində hər hansı bir sətir arasında iki dəfə klik etdikdə hər birinə tətbiq olunur. Hər bir Bir də o sifariş məhsulun adları yazıb sizə. Bəli. Orada məsəl üçün rəqəm qoymaq sizdə qarşısına. Onun məsəl üçün rəqəm bir kişini qoyub sonra onu uzatmaq olur, ardıcı rəqəmlər özü düzəlsin. Olur. O bizim YouTube kanalımızda var, Avtofil. Linkini mən xahiş eləyərəm, atarım qrupa. Avtofildir ki, yəni avtomatik nömrələnir. Hazır şəkildə biz istifadə eləyə bilirik o avtomatik nömrələnmədən. Yəni gələcək dərslərimizin mövzusudur, hətta o deyə bilərəm. Avtofil. Aydın oldu mu? Əlbəttə, sağ olun. Buyurun. Bu bizim birinci hissəyə aid olan mövzularımız idi. Excel proqramı haqqında. İkinci hissə biraz daha genişdir deyə mən ikinci hissədən çox danışacağam. Çünki ikinci hissədə bizdə verilənlər bazası ilə işləmək üçün istifadə olunan bazadır. İstifadə olunan dildir. Digər, aha, mən əvvəlcə database nədir deməzdən əvvəl data nədir onu demək istəyirəm. Artıq verilənlər bazası ilə işləyəcəyik biz. Çünki verilənlər bazası nədir? Adicə mən bu Excel-də yaratdığım bu cədvəl, sadə bir cədvəl belə baza adlanır. Hətta database-də deyə bilərik, sadə, yəni kiçik bir database-dir, verilənlər bazamızdır. Microsoft Excel-in özü də bir baza yaratmaq üçün istifadə olunan proqramdır. Hətta deyim ki, data nədir? Data odur ki, məsələn, simvollar toplusu ola bilər, mətnlər toplusu ola bilər, şəkillər toplusu ola bilər, ədədlər toplusu ola bilər ki, biz onu data adlandırırıq. Məsələn, bizim adımız, soyadımız, ad, soyad belə data gedir. Məsələn, burada notebook yazılıb, bu belə data gedir. Data adlandırırıq bunu, məlumat adlandırırıq. Hətta datalar da iki növə bölünür. Dataları biz iki növə bölürük. Dəyişən datalar, dəyişməyən datalar. Məsələn, bizim adımız, soyadımız dəyişə bilər. Xeyr, yəni dəyişməz data adlandırırıq. Biz onu, əgər, məsələn, yaş dəyişə bilər, kilo dəyişə bilər. Artıq bu datalar, bizim datalarımız dəyişən data adlanır. Yəni, dəyişən data var, bir də dəyişməyən data var. Yəni, belə məlumat verirəm ki, düzdür, çox da yəni, bildiyimiz gerçək həyatdan, real həyatdan bildiyimiz məlumatlardır, amma mən sizə ilkin anlayış kimi datanın tərifini verdim misallar şəklində. İndi isə gəlin database haqqında danışaq. Database nədir? Onu gəlin mən sizə deyim. Verilənlərin strukturu onların kompüterdə saxlanması üsuludur və o elə seçilməlidir ki, verilənlərin səmərəli istifadəsini təmin etsin. Mən bu tərifi indi sizə aydınlaşdıracağım. Biz hal-hazırda bu Excel-də görürsünüz bu cədvəli. Bu cədvəl bir bazadır. Bu baza mənim kompüterimdə saxlanacaq. Deməli, artıq mən bu bazadan istifadə etmiş olacağım. Yəni, sabah mən baxıb bu datalardan müəyyən məlumatlar əldə edəcəm. Bu səmərəli məlumat olacaq. Yəni, verilənlər bazası budur ki, bizim kompüterimizin yaddaşında saxlanılır. Həmçinin biz o verilənlər bazası üzərində müəyyən sorğular apara bilirik, müəyyən komandalar, əmrlər icra edib səmərəli istifadəsini həyata keçirə bilirik. Daha sonra faylın verilənlər bazası olması üçün onda olan informasiya struktura malik olmalıdır. Yəni, bizim yaratdığımız bir verilənlər bazasının strukturu olmalıdır ki, bu strukturdan düzgün istifadə edə bilək. Və elə formatlaşdırılmalı ki, sahələr bir-birindən
asanlıqla fərqlənsinlər. Formatlaşdırmaq da, yəni biz bilirik ki, hər bir faylın genişliyi, formatı olur. O formatlarla bir-birindən asılılıq, yəni asanlıqla fərqləndirməliyik həmin database. Gəlin sizə belə bir misalı deyim ki, verilənlər bazasını biz gündəlik həyatda necə istifadə edirik? Adicə Facebook-dan qeydiyyatdan keçiririk və yaxud da Instagram-dan qeydiyyatdan keçiririk. Biz müəyyən qeydiyyatdan keçmək üçün e-mail hesabımız olmalıdır, ad soyadımızı qeyd edirik, telefon nömrəmizi qeyd edirik. Bunların hər biri artıq o bazada saxlanılır. Facebook-un öz bazası var, Instagram-ın öz bazası var ki, o həmin bazalar bizim məlumatlarımız o bazada saxlanılır. Və hətta belə bir misal da deyə bilərəm ki, hətta onu mən database növlərində izah edim, daha yaxşı olar. Database nədirə aid? Mən burada bir misalı göstərmişəm. Hətta SQL-in növlərini də qeyd etmişəm. Bizim istifadə edəcəyimiz dil bu arada SQL dili olacaq. SQL nə deməkdir? SQL-in açıqlamasını gəlin mən burada sizə yazım. Burada qeyd edirəm SQL-in açıqlamasını. SQL struktur query language deməkdir. Yəni strukturlaşdırılmış sorğu dili deməkdir SQL. Çox vaxt bunu YouTube-da tutorial videolarda SQL SQL şəklində də eşidə bilərsiniz. Hətta xaricdə SQL, yəni bizim dildə belə adlandırılır, amma xaricdə başqa YouTube videolarında falan SQL deyə eşidə bilərsiniz. Yəni bu şəkildə də eşidə bilərsiniz SQL-i. Bu şəkildə də adlandırılması var SQL-in. SQL bir sorğu dilidir. Yəni, mən yaratdığım bazada, təsəvvür edin, bu baza 900 sətirlikdir və yaxud da 1 milyardlıq sətirlik bir datadan ibarətdir, bir cədvəldən ibarətdir. O cədvəldə təkrarlanmalar ola bilər. Məsələn, məhsulun adlarında təkrarlanmalar baş verə bilər, ya kateqoriyalarda təkrarlanmalar baş verə bilər ki, müəyyən o datadan, database-dən mən o məlumatı çıxarım və sayına baxım. Məsələn, neçə dənə kompüter məhsulumuz var və yaxud da kateqoriyamız var, neçə dənə məhsulumuz var. Onu artıq o sorğu vasitəsindən, SQL sorğuları vasitəsindən ekrana çıxara bilərik. SQL burada bizim işimizə yarayacaq. Başqa, mən burada qeyd etmişəm prezentasiyamızda. SQL haqqında ümumi bir anlayışlar var burada. Məsələn, birinci, biz dedik ki, bizim verilənlər bazamız kompüterimizin yaddaşında saxlanılır və bizim kompüterimizin yaddaşında fayl sistem şəklində yaddaşa verilir. Yəni, fayl sistem nə deməkdir? Bu, txt faylı ola bilər, JSON faylı ola bilər, .xml və yaxud .xl. XLS, yəni bunu da bayaq demişdi ki, XLS nədir? XR formatlı, yəni XR proqramının formatının genişlənməsidir. XR-in özü də bir verilənlər bazasını saxlamaq üçün istifadə olunan proqramdır. Və burada faylları mən belə əlaqələndirmişəm, bunlar nümunələrdir, yəni fayl sistem şəklində yaddaşda saxlanılır. Hətta belə deyə bilərəm ki, müəyyən dillərə uyğun proqramlaşdırma dili ola bilər, SQL dili ola bilər ki, fərqləndirmək olur bu fayllarla. Bu fayllar şəklində saxlanılır yaddaşda. Həmçinin SQL-in iki növləri var. Bir SQL, bir də NoSQL. Buna not only SQL də deyilir. Yəni, SQL sorğularından istifadə olunmayan bir strukturlaşmış sorğu dili. İki növü var bunun. Daha sonra mən SQL-in növlərini burada qeyd etmişəm. Microsoft SQL Server, bizim istifadə edəcəyimiz proqram bu olacaq. Microsoft SQL Server olacaq. Daha sonra digər növləri var. MySQL var, Oracle var, SQL Lite var, MongoDB var. Yəni, ümumi SQL-in növləri haqqında burada qısaca bir növlərini qeyd etmişəm. Hətta belə bir şey də deyə bilərəm ki, həmin bu proqramlarının lisenziyalısı və yaxud da lisenziyasız olan versiyalarda mövcuddur. Bu gün mən sizə Microsoft SQL-i necə kompüterimizə yükləyə bilərik, onu izah eləyəcəm və hətta
database-i necə aktivləşdirə bilərik, onu da mən sizə izah edəcəm. SQL dilinə aid olan, yəni SQL language-ə aid olanlar Microsoft SQL-dir, MySQL-dir, Oracle-dir, SQLite-dir. Amma burada sual verə bilərsiniz ki, not only SQL harada istifadə olunur? Adicə biz Google-dan istifadə edirik. Yəni Google-dan minlərlə, milyardlarla insan Google-dan istifadə edir. Müəyyən axtarış üçün istifadə edirik. Yəni Google-dan. Google-da həmin məlumatlar artıq lazımsız bir məlumat sayılır. Yəni bizə yəni o Google-un istifadəçilərinə, Google şirkətinə o lazım olmayacaq ki, artıq daha çox axtarış sistemlərin və ya da axtarış etdiyimiz mövzular. Yəni buna biraz belə adlandırırlar ki, yəni müəyyən bir çöplük kimi adlandıra bilərik. Yəni zibil qutusu kimi adlandıra bilərik və bunu NoSQL vasitəsilə yaradılmış bir sistemdir ki, o da MongoDB-də. MongoDB-ni burada misal göstərə bilərik. Cassandra proqramı da var hətta ki, not only SQL-ə misaldır. Daha sonra, mən burada NoSQL-ə aid bir nümunə qeyd etmişəm. Hətta qeyd edeyim ki, məsələn, burada XML faylı var, burada da JSON faylı var. Bayaq da dediyim kimi, bizim yaratdığımız database müəyyən fayl sistemlərində yaddaşda verilir və biz bunları gəlin müəyyən fərqləndirək. JSON faylı verilib, burada bir də XML faylı verilib ki, burada müəyyən kodlardan istifadə olunub və bu kodların da müəyyən fərqləri var. Məsələn, XML faylında bu qədər simvollardan istifadə olunub, 65, amma JSON fayllarında isə 30 simvoldan istifadə olunub. NoSQL-də də daha çox JSON-dan istifadə olunur və onu da qeyd edim ki, bu JSON faylları daha çox JavaScript-də, JavaScript proqramlaşdırma dilində bizim qarşımıza çıxa bilər web proqramlaşdırmada. Artıq gəldik Microsoft SQL Server haqqında məlumata. Gəl, mən əvvəlcə sizə Microsoft SQL Server-i necə yükləyə bilərik, onu qeyd edim. Google-a daxil oluruq. Axtarış qutusunda, Google-un axtarış qutusunda yazıram. MS SQL Server Management Studio. Və Management Studio-nu qeyd etdikdən sonra download yazırıq yükləmək üçün. Üzr istəyirəm, dili dəyişim. Download yazdıqdan sonra axtarış hissəsində bizim birinci səhifə gələcək. Birinci səhifəyə daxil oluruq. Burada docs.microsoft.com. Onu da qeyd edim ki, Microsoft SQL Server Microsoft-un məhsulu olduğu üçün, yəni biz artıq Microsoft-un rəsmi saytından yükləyirik həmin proqramımızı. Bir də uzun çəkə bilər bu, çünki biraz ağır proqramdır SQL Server. Digər proqramlara baxmış. Yəni, çox uzun çəkə bilər. Bir gün çəkə bilər və yaxud da 5-6 saat çəkə bilər. Yəni, o internetdən də asılı bir prosesdir. Daxil olduq SQL Server-in yüklənməsi qaydasına. Burada görürsünüz bu batını. Download SQL Server. Mən buna daxil olduqda aşağıda fayl yüklənəcək. aşağıda fayl yüklənməlidir. Bir də onu da qeyd edim ki, yox, əslində fayl yüklənmir. Burada iki növ mövcuddur. Biri developerdir, biri də expressdir. Bizə expressi əsasdır. Expressi yükləyirik. Burada isə versiyaları özü göstərib ki, yəni Windows-da, Linux-da, yəni bu əməliyyat sistemlərində istifadə oluna bilir SQL Server. Bunu yüklədikdən sonra Express Edition-ı, daha sonra sizi yönləndirəcək bu sayta yenidən. docs.microsoft.com, yəni dokumentlər buradadır ya, bu sayta yenə yönləndirəcək bizi. Bu, həmin Express Edition yükləndikdən sonra Download SQL Server Management Studio. Buna da daxil olacaqsınız və bu da yüklənmiş olacaq. Bu artıq bilirsiniz nə adlanacaq. Bu, Management Studio. Biz bunu informatikadan belə adlandırıq, VBS adlandırıq, verilənlər bazasının idarə etmə sistemləri.
Yəni bu proqram olmasa, Management Studio olmasa, mən Microsoft SQL Server'dan istifadə edə bilmərəm. Management Studio'da bu şəkildə yüklənir. Yəni bu da uzun çəkə bilər yüklənməsi. Daha sonra necə proqramı siz quraşdırırsınız kompüterinizə, o şəkildə Next deyərək proqramı quraşdırırsınız kompüterinizə. Məndə hal-hazırda ikonu bu şəkildə görsənir. Ən son versiya bu arada 2019'dur. Həmçinin, onu da qeyd edim ki, bir çox tələbədə belə problem yaşanıb ki, 2019 versiya, indi mən buna daxil oluram. Windows 7 əməliyyat sistemində elə bil ki, həmin proqram install olmayıb, yüklənməyib. Səbəb də odur ki, Windows 10-a çevirsəniz əməliyyat sistemini, o zaman SQL serveri quraşdırmaq olacaq asanlıqla kompüterə. Hətta yox, 2020-də ən sonu 2020-ci ildir. Bir də SQL serverin mən sizə izah edəcəm ümumi kompüterlə connection-ı. Yəni kompüterlə əlaqəsini mən sizə izah edəcəm ki, kompüterinizin serveri artıq SQL serverdə aktivləşmiş olsun. Gəlin, proqram açılana kimi mən MS SQL Server haqqında ümumi bir məlumatlar sizin nəzərinizə çatdırım. SQL bir verilənlər bazasına qarşı sorğu icra edə bilər. Bayaq da dediyimiz kimi, orada yaratdığım mənim cədvəldə müəyyən sorğuları mən icra edə bilirəm. Məsələn, mənə lazım olan kriteriyaları ekranda cədvəl formasında göstərsin. Bu artıq sorğudan istifadə qaydasıdır. Həmçinin SQL verilənlər bazasından məlumat ala bilir. Yəni məlumatı biz çəkə bilirik SQL vasitəsilə. Müəyyən SQL qeydlərini verilənlər bazasına daxil edə bilərik. Hətta SQL serverdə biz yeni bir dataları da daxil edə bilirik kodlar vasitəsilə. SQL-də yazdığımız querylər vasitəsilə müəyyən dataları da daxil edə bilərik. Yeniləyə bilərik məlumatları, update eləyə bilərik. Həmçinin silə bilərik. Bu silmə prosesində mən sizin nəzərinizə çatdırım ki, burada diqqətli olmaq lazımdır. Çünki ola bilsin biz şərt operatorundan düzgün istifadə etmərik, ümumiyyətlə heç şərt operatorundan istifadə etmərik və bazamız ümumi silinmiş olar. Bazamızda nələr yerləşir? Sütunlar, sətirlər. Onlar bütöv silinə bilər. Ona görə silmə proseslərində diqqətli olmaq lazımdır ki, yəni əziyyətimiz boşa getməsin. Yaratdığımız cədvəl düzgün qaydada icra olunsun. Daha sonra yeni verilənlər bazaları yarada bilərik. İndi proqram açılsın, mən yeni baza necə yaratmaq olar, onu izah eləyəcəm. Həmçinin SQL verilənlər bazasında yeni cədvəllər yarada bilərik. Yəni n sayda cədvəl yarada bilərik. Bir verilənlər bazasında istədiyimiz qədər cədvəl yarada bilərik. Necə Excel-də müəyyən şitlər istifadə edirdik, şitlər əlavə edirdik işçi səhifələri. Burada da o şəkildə. Yəni cədvəllər əlavə edə bilərik. SQL verilənlər bazasında saxlanılan proseduraları yarada bilər. Müəyyən proseduraları biz burada dataları əlavə edib yarada bilərik. Daha sonra SQL verilənlər bazasına baxış yarada bilər. Yəni baxış necə? Müəyyən select əmrindən istifadə edib sorğular icra edib o həmin cədvələ database-də baxışı həyata keçirə bilərik. Daha sonra icazə məsələsi də var SQL-də. İcazə məsələsi də vacibdir. Statementlərə sonda gələcəm. Aha. Mən sizə qeyd edim ki, SQL serveri aktivləşdirəndə belə bir pəncərə açılır. Bu pəncərədə nə baş verir? Əlaqə, connect. Yəni bizim kompüterimizin server adıyla, server name ilə əlaqə yaratmalıyıq. Məsləhət görürəm ki, burada server tiplər verilib. Server tiplərdən database engine-i seçəcəksiniz. Elə bu seçilmiş olacaq. Daha sonra server name-də, əgər sizin kompüterinizin adı düşməyibsə, deməli siz connect-i qurmamısınız. Connect-i necə qururuq? Gəlirik bura. Yəni seçimlərə baxırıq. Local host var, bir də browser. Browse for me. Yəni mənim kompüterimdə browserə keçid edəcək.
Browser'ı çetit etdikdən sonra burada database engine'i görürsünüz. Yenə görürük burada serverin tipini. Burada expand edib genişləndiririk və mənim kompüterimin adı bu şəkildə deyir. Yəni kompüterimin adı bu şəkildə çıxır. Hardan bilə bilərsiniz, yəni kompüterinizin adı nədir? İndi onu da deyəcəm. Və OK etdikdən sonra artıq mənim kompüterimlə server name ilə əlaqə yaratmışam burada. Gəlin sizə onu da izah edim. Hə, sonra sonuncu əmrimiz isə connect edib qoşula bilərik database-ə. Həmçinin burada autentifikasiya var. Autentifikasiyadan Windows-u aktivləşdirməyi məsləhət görürəm. Hətta SQL Server Authentication var ki, login-dən, password-dən istifadə edib connect-i yarada bilərsiniz. Mən hələ ki Windows Authentication-ı seçirəm, connect-i yaradıram. Baxın, burada faylların, yəni ümumi qovluqların siyahısı burada gəlib düşür. Həmçinin necə kompüterinizin adına baxa bilərsiniz? Mən gəlin onu sizə izah edim. Kompüterin adına baxmaq üçün iki üsuldan istifadə edə bilərik. Biri this PC, masa üstündə this PC varsa, onun üzərinə klik edib sağ düyməni basırıb və orada properties var. Xüsusiyyətlərə daxil olursunuz. Kompüterinizin xüsusiyyətlərinə baxmaq üçün. Aha, mənim kompüterimin adı, baxın, device name, kompüterimin adı bu şəkildədir. Həqiqətən də SQL serverə daxil olsaq, desktop, yəni bu şəkildədir ad qeyd olunub. Və properties-də də device name, kompüterimin adı bu şəkildə yazılıb. İkinci bir üsulda Windows düyməsini aktivləşdirirsiniz. DXDiag yazırsınız. Dəqiqə, dili dəyişim. Aha, DXDiag yazısını yazırıq. Baxın, buna daxil oluruq. Əgər this PC yoxdursa sizin iş masanızda. Aha, yoxdursa artıq DXDiag ilə kompüterinizin xüsusiyyətlərinə bu şəkildə baxa bilərsiniz. Computer name desktop, yəni bu şəkildə qeyd olunub. Üçüncü bir yolda var, onu da deyəcəm. Üçüncü yolda Windows R düyməsindən qısa yoldan istifadə edirik. Burada yazırsınız yenə DXDiag. Burada da yazıb axtarışa verə bilərik. Həmin pəncərə açılacaq. Yəni bizim kompüterimizin xüsusiyyətləri bu şəkildə açılmış oldu. Daha sonra gəldik burada Microsoft SQL Server Management Studio. Bir də onu qeyd edim ki, kompüterin göstəriciləri 8 RAM-dan yuxarı olsa və yaxud da kompüterinizdə SSD varsa, SQL serverdə o qədər də yəni problem olmayacaq, gec açılmayacaq. O kompüterin sürətindən və ümumi göstəricilərindən də asılıdır. Mən SQL serverdə connect-i yaradandan sonra, bu arada mən bu proqramı yükləyirəm, məndə yükləndi, bunu cancel edim artıq. Yəni quraşdırmada kim problem yaşasa bildirər mənə, mən izah edərəm. Nə kömək lazımdırsa kömək edə bilərəm. Aha, gəldik bu hissəyə. Connect-i yaratmışıq kompüterimizlə. Əlaqəni yaratmışıq. Burada bir qovluqlar siyahısını görürük. Sualınız varsa, aha, məndə Core i3 8 RAM-dır. Problem yaranmaz. i3, yəni 8 RAM olması yaxşıdır əslində. Yəni i3 olsa onu bilməyəcəm tam dəqiq. i5-dən yuxarılarda yaxşı işləyir, amma RAM 8-də yaxşıdır. Problem yaranmaz deyə düşünürəm. Problem o zaman yaranar ki, 8-dən aşağı olsun ya SSD olmasın kompüterdə o zaman. Aha, gəldik bu sahəyə. Bizdə hal-hazırda connection qurulub, aha, qovluqlar verilib bu şəkildə. Mənə lazımdır database. Görürsünüz, bu database qovluğunu mən bu plus işarəsinə klik edirəm və expand edirəm, genişləndirirəm. Database-də nələr var? Mən əvvəlcədən yaratdığım burada bu şəkildə database-lər verilib. Həmçin belə qeyd edim ki, database-də silindir formasında ikonu bilinir. Yəni, silindir formasında görürsünüzsə, bunlar deməli database-lərdir. Yəni, belə əlaqələndirirlər, belə adlandırırlar ki, silindir formasındadır ikonu.
Yeni database necə yaratmaq olar? Yeni verilənlər bazası necə yaratmaq olar? Onu deyim. Database-in üzərinə gəlirsiniz. Sağ düyməni basırıq. Və burada New Database aktivləşdiririk. Aha. Belə bir pəncərə açılır və siz database-inizə ad verə bilərsiniz. Mən, məsələn, IT Brains yazıram bura. Database-in adı bu şəkildə olacaq. Boşluq işarəsindən istifadə deyərdim ki, qəbul olunmur. Ona görə altdan xəttdən istifadə eləyəcəm. Adlandırmada, adlandırma qaydalardır bu. Həmçinin database yaradan zaman log fayllar bu şəkildə siyahısı gəlir bizdə. Yəni, harada biz istəyiriksə, kompüterimizdə harada yerləşsin, onu da tənzimləyə bilərik. Məsələn, bu üç nöqtəni görürsünüz, bir de burada. Bu üç nöqtəni kliklədikdə bizdə harada yerləşir, ümumi sahəsini göstərir ki, məsələn, C diskindədir, data qovluğunun içərisindədir bu fayllar. Onu bizə göstərir bu şəkildə. Və aha, IT Brains adında database yaratdıqdan sonra burada OK deyib database-imizi yaradırıq. Artıq gəldi düşdü bura bizim database-imiz. Verilənlər bazamız düşdü bura. Mən Excel üzərinə sizə bir nümunəni izah eləyəcəm verilənlər bazası haqqında. Hər kəs indi bu cədvəllərə diqqətlə baxsın, çünki əlaqələndirməni bu sahədə izah eləyəcəm. Bizdə belə bir cədvəl var. Məhsulun adıdır, kateqoriyadır, müştərilərdir və sifariş tarixləri qeyd olunub. Və mən bu siyahıya 8-ci sətirə yenə bir notebooku əlavə edə bilərəm. İndi mən bunu kopyalayacağım, 8-ci sətirə əlavə edirəm. Əlavə etdim notebooku, məhsulun adını. Daha sonra kateqoriyada ola bilər ki, yenə bu notebook hansı kateqoriyaya aiddir? Kompüter kateqoriyasına aiddir. Və mən bunu kopyalayıb yenə bura əlavə edirəm. Yəni yaza da bilərik. Bu bizim bazamızı təsəvvür edək 900 sətirlikdir. Və bu kompüter kateqoriya sözündə yazılışda kompüter yox, yəni bu şəkildə yazılıb. Bu da dizayn baxımından, yəni biz yeni verilənlər bazası yaradanda ümumi bir sağlam bir cədvəl yaratmalıyıq ki, sonradan o belə problemlərlə qarşılaşmayaq. Yəni, hərf səhvi ola bilər, müəyyən ad düzgün yazılmaya bilər. Yəni, ona görə diqqət etmək lazımdır database-i yaradan zaman. Belə də ola bilər ki, məsələn, notebook kompüterə aiddir kateqoriyasına və 8-ci sətirdə də notebook kompüter. Bunlar belə daxil olunub. Və sabah biz üçün deyə bilərik ki, bunlar əslində eyni datadır. Məsələn, müştərinin adı da eyni ola bilər, sifariş tarixi də eyni ola bilər. Yəni, görür ki, eyni datanı daxil etmişik bir neçə sətrə. Bu da düzgün deyil. Həm yəni, düzgün sayılmayacaq. Database-də unikallıq pozulmuş olur. Yəni, eyni sətirlərə, eyni dataları daxil etmiş oluruq. Bunun qarşısını almaq üçün SQL-də sorğu yaradırıq. Yəni, verilənlər bazasının hətta dizaynında da bunun qarşısını alırıq. Primary key var. Gələn dərsimizin mövzudur. Primary key. Təkrarlanmanın qarşısını alır. Əsas açardır. Yəni, belə bir problemlərin qarşısını məhz SQL vasitəsindən almaq olar. Yəni, burada Excel-də müəyyən database-lə yaratdığımız cədvəllərlə əlaqəni qurmaq biraz çətin ola bilər. Amma SQL server hazır şəkildə bizə verilibsə, SQL serverdən istifadə edərək, sorğular da yaza bilərik və müəyyən dizayn hissəsində də bu primary key-dən istifadə edib həmin problemlərin qarşısını ala bilərik. Hətta belə bir cədvəllər sağ tərəfdə qeyd etmişəm ki, əlaqələndirmə daha yaxşı alınsın burada. Niyə görə? Çünki mən bir neçə cədvəli yaratdım. Məsələn, məhsulun adı verilib burada, kateqoriya verilib, müştəri sifariş tarixi. Sifariş tarixi ilə işimiz olmaya da, çünki sifariş tarixi çox ola bilər. Yəni, bir təkrarlana bilər, təkrarlanmaya bilər. Yəni, burada bununla işimiz olmayacaq. Amma əlaqəni yaradanda məhsulun adı olacaq, kateqoriya olacaq, bir də müştəri olacaq. Həmçinin database yaradan zaman ID-ni
yaratmaq vacibdir. Aidi qeyd etmək, yəni mütləqdir. Aidi olmasa, yəni bir adicə siz məsələn universitetdə oxuyan tələbələr də var burada. Sizin aidi kodunuz ola bilər. Məktəblərdə və yaxud da tələbələrin, şagirdlərin adı qeyd olunanda aidi kodlar verilir ki, ola bilsin onun soyadı və adı eyni olan şagird 2-3 dənə ola bilər. Yəni həm adı eyni olsun, həm soyadı eyni olsun, elə ola bilər. Excel-də qurduğumuz işçi cədvəlini kalkulyator kimdə istifadə etmək olar? Bəli. Excel-də dinamik bir formul yaratmaq olar və yaxud da VBA-dan istifadə edib, yəni dinamik bir funksiya falan yazıb yarada bilərik hesablamaq üçün. Yəni o gələcək dərsimizin mövzulardır. İndi yəni SQL-dən danışırıq. SQL-ə aid suallarınız da varsa verə bilərsiniz. Hətta Excel-ə aid suallarınızı sonda saxlayıb qeyd edə bilərsiniz. Aha. Nədən danışırdıq? Burada SQL-dən yaratdığımız cədvəllərin aidi kodları mütləqdir. Çünki biz aidi kodlar vasitəsilə biz onları fərqləndirə bilərik. Aidi nömrələr vasitəsilə fərqləndirə bilərik. Həmin ad soyadı eyni olan şəxslərin. Burada məhsullara aid bir verilənlər bazası yaratmışam. Yəni bir daha doğrusu cədvəl yaratmışam və burada isə müştəriyə aid bir cədvəl yaratmışam. Burada isə kateqoriyalara aid. İndi gəlin bunları bir-biri ilə əlaqələndirək. Niyə görə əlaqələndirək? O təkrarlanmanın qarşısını almaq üçün. Məsələn, burada notebook məhsulun adı. Notebook neçəncidir? Aidisi. Birdir. Mən bu notebookun yerinə bir yazıram. Daha sonra kateqoriyaya baxırıq. Kateqoriyada notebook nə gedir bizdə? Kompüter gedir. Notebooku yenə biz burada bir qeyd edirik. Kompüterin yerində, məsələn, ID-si neçədir burada kompüterin? 1-dir. Gəlirik bu kompüterin yerində 1 qeyd edirik. Sonra müştəriyə gəlirik. Müştərinin ID-sinə baxırıq. Əlinin ID-si neçədir? 1-dir. Yəni, gəlib burada yenə 1 yazıram. Dedik, sifariş tarixini də dəymirik. Çünki sifariş tarixi bizə o qədər də vacib deyil ki, eyni tarix ola bilər, fərqli. Yəni, daha çox tarix qeyd edə bilərik istədiyimiz qədər. Bunu əlaqələndirmədə istifadə etmirik. Daha sonra telefona gəlirik. Telefon məhsullarda, məhsullar cədvəlimdə neçəncidir aidisi? 2-dir. Yəni bu şəkildə bunları əlaqələndiririk. Başlayırıq kateqoriyaya baxmaq. Kateqoriya elektronikadır mı? Bəli, elektronikadır. Və kateqoriyanı da 2 qeyd edirik. Həmçinin müştəri də burada 2 qeyd edirik bu şəkildə. Yəni bunları mən tez bir şəkildə əlaqələndirməni yazım. Sonuncu da amma eyni olacaq. Elə bil ki, əlaqələndirməmiz orada eyni olur. Gəldi, indi bura baxırıq. Notebook, kompüter. Notebook yenə bir oldu. ID-si. Kompüterə də gəlirik. Kompüter də bir oldu. Burada uyğunluq pozuldu. Niyə görə? Çünki təkrarlanma baş verdi. Burada da bir-bir qeyd etmişik. Məsələn, yenə müştəri bir ola bilər və tarix də eyni ola bilər. Tarixi də eyni qeyd edə bilərik. Yəni, artıq burada düzgün bir database yaradılmış olmur. 2 dənə, 3 dənə qeyd etdim. Hə, ola bilər. Hə, üzr istəyirəm. Burada 4 qeyd edəcəm. Burada 4. 4, burada isə 5 qeyd edəcəm. Aha, bunları daxil etdik. Yəni, bu bizim yaratdığımız cədvəldə təkrarlanma varsa, artıq bu bizim düzgün database-imiz, yəni dizaynımız sayılmır. Yəni, bunun qarşısını almaq üçün, yəni gələn dərsimiz primary key-dir. Primary key-dən istifadə edəcək SQL serverdə. Artıq mən bunları daxil edəcəm. Bunları daxil edən zaman burada bir-bir eyni dataları yenidən yazsam, SQL server mənə icazə verməyəcək. SQL server mənə icazə verməyəcək ki, eyni dataları, yəni bu sütunlarda mən qeyd edib. Həmçinin belə bir şey də deyə bilərəm ki, məsələn, sabah birisi gün mən bu cədvəldə müəyyən bir dəyişiklik etmək istədim. Kateqoriyada elektronik və yaxud da kompüteri yenə elektronikaya daxil etdim kateqoriyada. Yəni, bu baxımdan bizdə böyük milyardlarla sətirlərlə işləyiriksə, SQL köməyimizə çatır ki, o həmin dəyişikliyi kod vasitəsilə, query sorğu vasitəsilə mən aradan qaldıra bilim. Aha.
Bu cədvəli hər kəsə aydın oldu bu cədvəldə? Aha, bəli. Aha, əla. Keçid edirik. Əla. Keçid edirik SQL serverimizə. Burada aha, database-in siyahısı bu şəkildə qeyd olunub. Mən əvvəl yaratdığım database-in içərisində sizə göstərəcəm. Yəni cədvəllər var. O məsələn expand edirik yenə plus işarəsi ilə genişləndiririk. Baxın burada diaqramlar var. Diaqramları da hətta qeyd etdim ki, SQL serverdə əsas elə bir çox qovluqlardan biridir. Çünki diaqramlar vasitəsilə də biz bu əlaqəni görünüşlə, yəni diaqramlar vasitəsilə də qura bilərik, əlaqələndirə bilərik. Məsələn, məhsulun ID-sini, müştərinin ID-si ilə, yəni müəyyən əlaqəni yarada bilərik diaqramlar vasitəsilə. Burada ikinci tables artıq bizim cədvəllərimiz verilib. Yəni cədvəllərimizin siyahısına expand edirik yenə burada, genişləndirik, siyahısına burada baxa bilirik. Baxın, database nöqtə, course instructors, burada sonra kurs, kursun adı, instructorsun adı, təlimçinin adı bu şəkildə qeyd etmişəm. Bunlar mənim cədvəllərimdir. Cədvəllərə baxışları necə həyata keçirə bilərik? Yəni bunu da expand eləsəm burada cədvəlin də içərisində müəyyən qovluqların yerləşdiyini görürsüz. Məsələn, bunu da kolumus görürsüz. Kolumus odur ki, sütunları bildirir. Cədvəlin Excel-də necədir? Cədvəlin sütunu olur, sətri olur bu şəkildə. Burada da SQL serverdə də həmin qaydada. Kolumusu aktivləşdirirəm. Baxın, burada məndə ID sütunu var, kurs ID var, bir də instructor ID var. Yəni, həmin o kurs and instructors database-ində mən belə bir cədvəldən istifadə etmişəm və cədvəlin də bu şəkildə sütunları var. Və bu kolumusu aktivləşdirəndə bunlar əslində bir növ yaxşıdır ki, view hissəsindən baxmaq, yəni görünüş hissəsindən baxmaq yaxşıdır ki, məsələn, primary key-dən ID-də istifadə etmişəm. Yəni, burada təkrarlanma baş verə bilməz, müəyyən increment işləri yerinə yetirir ki, ardıcıl şəkildə o sıralama baş verəcək. Və, məsələn, kurs ID nədir? Sadəcə sütun şəklində verilib. Özdə burada not null qeyd olunub. Yəni, biz həmin xanaları boş saxlaya bilmərik. Yəni, bu şəkildə qeyd olunub. Baxa bilərsiniz view hissəsindən də, yəni görünüş hissəsindən keçid edə bilərsiniz. İndi gəlin belə edək. Kurs and instructors. Bunun üzərində sağ düyməni basıram. Daha doğrusu table-ın üzərində gəlin edək bunu. Table-ın üzərində daha yaxşı olar. Məsələn, kurs instructors-ın üzərində sağ düyməni basıram və burada design hissəsinə keçid edirəm. Əvvəldə də qeyd etdiyim kimi, bir bazanın, cədvəlin, dizaynın əvvəlcədən düzgün qurmalıyıq ki, sonra problem baş verməsin. Üzr istəyirəm. Aha. Bu şəkildə cədvəlimiz qeyd olunub. Cədvəlimiz bu şəkildə sütun adları, yəni bayaq necə gördüksə, baxın kolumuz hissəsində. Gördüksə, burada da kolumun name və data type, bir də allow null. Yəni bunları biz dizayn hissəsində görmüş olacaq. Aha. Gəlin. İndi mən sizə ifadələr haqqında da ümumi bir məlumat verim SQL ifadələrlə. Gələn dərs çünki SQL ifadələrlə, statementlərlə istifadə eləyəcəyik. Biz dedik ki, SQL server vasitəsilə nə edə bilərik? Müəyyən bir məlumat bazasını select edib çəkə bilərik məlumat bazasını. Bazasından dataları. Həmçinin update verilənlər bazasında məlumatları yeniləyə bilərik, update edə bilərik. Delete, burada da diqqətli oluruq delete hissəsində. Verilənlər bazasında məlumatları silə bilərik. Həmçinin insert into vasitəsilə də yeni məlumatlar əlavə edə bilərik. Yəni, sırf belə olmayacaq, baxın. Excel-də bu şəkildə olmayacaq. Yəni, biz yeni datalarda əlavə edə bilərik bu şəkildə. Insert into vasitəsilə. Həmçinin create database, yeni database-in yaradılması üçün istifadə olunan bir kod sətirləri də var. SQL sorğusu da var, ondan da istifadə edə bilərik. Həmçinin də digər bir, istəyərdim ki, mən bu
göndərim faylı, siz də oxuyub gələn dərsi bir müzakirə edərik həmin statementlər haqqında. Dərsin bitməsini artıq yekunlaşdırıram və mən sizin suallarınızı eşitmək istəyirəm. Dərsimiz bu qədər. Mən bu faylı da sizə göndərəcəm. Deməli, bugünlük bu qədər. İnşallah gələn dərsimiz olacaq. Yəni, bu dərs inşallah 6 dərs olacaq ümumilikdə bizdə. Və siz o dərslərin davamına qoşula bilərsiniz. Webinarın əvvəlində mən qeyd etdiyimiz nömrəyə əlaqə saxlaya bilərsiniz. 050-766-20-00 Nuranə müəllimədə ekrana göstərə bilər nömrəni. Yəni, Instagram səhifəmizdə yaza bilərsiniz. Növbəti dərsdə kimlər yenidən qoşulmaq istəyirsə, link əldə etmək istəyirsə, zəhmət olmasa bizim WhatsApp nömrəmizə əlaqə saxlasın və ya WhatsApp nömrəmizə yazsın. Eləcə bu dərsin davamına da qoşula bilərsiniz, eləcə də IT dərslərimizə də qoşula bilərsiniz. Suallarınız varsa verə bilərsiniz Nuranə müəllimə. Bəli, ekranda görürsünüz nömrəni 050-766-20-00 və Instagram səhifəmiz proqramçı olun. Nuranə müəllimə, nəsə sualınız varsa verə bilərsiniz, yoxsa artıq yekunlaşdıraq. Bir neçə fərq sual yazıb, istəyirsiniz mənim cavablandırın. Aha, bəli, cavablandırıram. SQL hansı data analitika sahəsində istifadə olunur SQL? Həmçin proqramlaşdırma sahəsində də istifadə olunur ki, müəyyən C# dilindən, Python dilindən istifadə edib SQL sorğularını yaza bilərik. Və yaxud da adicə mən bayaq misal da dedim sizə, biz qeydiyyatdan keçirik. Hər hansı bir platformada qeydiyyatdan keçirik. O bizim qeydiyyatdan keçdiyimiz e-mailimiz olsun, ad, soyad, bizim məlumatlarımız gedir o bazada saxlanılır. O həmin proqramın bazasında saxlanılır. Yəni demək olar ki, SQL iqtisadiyyat sahəsində də istifadə olunur, proqramlaşdırma sahəsində də istifadə olunur. Ümumi sahələri belə genişdir. Ya belə deyim, data mən də əlavə edeyim. Data analitika adətən database-lərin, verilənlər bazasına çəkilmiş datalar üstündə hər hansı bir analitik əməliyyatlar aparmağa bizə imkan verir. Data analitika üzrə siz getsəniz, siz Python proqramlaşdırma dilindən istifadə edə bilərsiniz və ya R proqramlaşdırma dilindən və R dilindən istifadə edə bilərsiniz. R proqram adı sadəcə R hərfindən ibarətdir. R yazılır. R deyilir buna. Python R-dan istifadə edə bilərsiniz. SQL server amma belə deyək, sorğu dilidir. Siz burada database-də məlumatları çəkib və ya database-də məlumatları ötürə bilərsiniz. Və ya deyək ki, hər hansı bir proqramımız var, o proqramın arxasında verilənlər bazası kimi, elə Nuranə müəllimə dediyi kimi, məsəl üçün, arsa qeydiyyatdan keçirsiniz, sizin adınızı, soyadınızın saxlandığı bir yer kimi database-dən istifadə olunur. Database, belə deyək, ayrıdır, data analitika ayrıdır. Biz data analitika vasitəsilə database-dən çəkdiyimiz məlumatların üzərinə əməliyyatlar apara bilərik. Onun statistik məlumatlarını çıxarda bilərik, vizuallaşdıra bilərik və s. Buyurun, başqa sual varsa cavablandırın, yoxsa artıq yekunlaşdıraq. Yo, SQL proqram, burada qeyd olunmuş ki, SQL proqramlaşdırma dili hesab olunmur. SQL sorğu dilidir. Yəni, yəni proqramlaşdırma dili kimi deyə bilmərik SQL-ə, yox. SQL sorğu dilidir. Yəni, proqramlaşdırma dili tam ayrı bir şeydir. Yəni, siz orada kod yazırsınız və proqram, web sayt yığırsınız, belə deyək. Yəni, bu sorğu dili tam başqadır. Yəni, SQL bayaqdan Nuranə müəllimə danışdırıb kimi sadəcə verilənləri saxladığımız bir anbardır. IT dərslərinə qoşulmaq ödənişsiz olacaqmı? Ödənişsiz IT dərslərimiz var bizim YouTube kanalımızda. YouTube kanalımızın adı Orxan Mamedovdur. Orxan Mamedov. Yazsanız YouTube kanalımıza daxil ola bilərsiniz. IT dərslərimiz ödənişli də var, YouTube-da ödənişli də var. Ancaq ödənişli formada hal-hazırda bizim IT dərslərimizə qeydiyyat başlayıb. İnşallah bayramdan sonra artıq dərslərə qoşula bilərsiniz. Olduğu zaman buyurun, siz çox sağ olun. Artıq yekunlaşdıraq Nuranə müəllimə. Sizə çox sağ deyirik. Çox əziyyət çəkdiniz, bu gün danışdınız. Yenə deyirəm, ikinci dərsə qoşulmaq istəyənlər WhatsApp nömrəmizə əlaqə saxlasınlar. Oldu uşaqlar, sağ olun, gecəniz xeyirə. Sağ olun.